Müdafiə Nazirliyindəki maliyyə mənimsəmələrinə görə çox yüksək rütbəli bir zabit həyatını itirib. Bu barədə Bakupost Azı açıqlamasında hərbi ekspert, ehtiyatda olan zabit Üzeyir Cəfərov məlumat verib. O hələlik həmin şəxsin adını açıqlamaq istəməyib. Zabitin ölümü açılıb ağardılmadı, sakitcə ötüşdürüldü. Çünki çox məsələləri onun üzərinə yükləməyə çalışdılar və o insan da dünyasını dəyişdi. Nazirlikdəki inti ilə bağlı DTX-nin keçirdiyi əməliyyat zamanı həbslər olunanlardan danışan ekspert qeyd edib ki, iş bununla yekunlaşmayacaq. Çünki hazırda ittiham olunan şəxslər sadəcə icraçılardırlar. Sənədi imzalayan şəxslər isə onların rəhbərləridir. Maliyyəçinin yeyintilər barədə rəhbərlərə hansı formada məruzə etməsi, hansı sənədə imza çəkdirməsi və digər məsələlər yəqin ki, araşdırmadan sonra məlum olacaq. Cəfərov konkret adlar da çəkib. Bu məsələdə Hərbi Dəniz Qüvvələrinin komandanı Kontradmiral Sübhan Bəkirovun adını çəkmək olar. Çünki həbs olunanlardan biri Hərbi Dəniz Qüvvələrinin nümayəndəsidir. Daha sonra bu məsələdə General Leytenant Ənvər Əfəndiyevin adını çəkmək lazımdır. İlk növbədə isə ən böyük məsuliyyət Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin rəisi General Mayor Nizami Məmmədovun üzərindədir. Bildiyim qədərilə onun da bu məsələdə ifadəsi alınır. Amma saxlanılanlar arasında deyil. Yəqin ki, bu şəxslərin hər birinin hərəkətlərinə hüquqi qiymət veriləcək. Hesab edirəm ki, kimliyindən asılı olmayaraq rəhbər şəxslər məsuliyyət daşımalıdırlar.